kasıtlı ocaqlarının rəsmiləri və dövlət qurumlarının nümayəndələri iştirak edib. Türkiyənin sabiq təhsil naziri Göksal Töptan Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin Türkiyə və Azərbaycan bir millət, iki dövlətdir kəlamlarını xatırladaraq bildirib ki, Türkiyə və Azərbaycan universitetlərində təhsil alan gənclərin iki qardaş ölkə arasında körpü rolunu oynadığı bunun əyani sübutudur. Ölkəmizə hər səfərində qürur duyduğunu qeyd edən nazir, iki ölkə arasında əlaqələrin uğurla davam etdiyini və bu əlaqələrin gələcək nəsillərə Azərbaycanın sevinci Türkiyənin sevinci, Azərbaycanın kədəri Türkiyənin kədəridir devizi altında çatdırılmasını tövsiyə edib. Türkiye'de hiçbir hükümet, hangi hükümet olursa olsun, Azerbaycan'ı üzecek bir karar almaz. Öyle eminiz ki Türkiye'yi üzecek bir kararı Azerbaycan da almaz. Çünkü halktan halka olan ilişkiler çok büyük bir derinlik ifade eder. Bir gelişimde Sayın İlham Aliyev bana Türkiye'nin maçlarını İstanbul gibi biz de izliyoruz burada ve maçlar bitip Türkiye yendiği zaman ya bir Türk takımı yendiği zaman Bakü sokaklarından İstanbul sokaklarının hiçbir farkı kalmıyor demiştim. Bu işte halktan halka derin sevginin boyutunu gösterir.